Çətin görsənən olduqca maraqlı bu məntiq tapşırığında yuxarıdakı sıradakı 3 ədədin bu verilmiş fiqurlarla necə verilən ədədləri aldığını və məchul ədədləri tapılmağı tələb olunur. 29 kvadratla birləşəndə bu sıradakı ədədləri əmələ gətirilməlidir və 9-dan 2 çıxaraqsa 7, 7-ni 2-yə vuraqsa 14 alınır. A-nın yerindəki ədəd isə 7-dən 1 çıxsaq 6, 6-nı 2 qatı 12 edir. Yəni, verilmiş ədədin ikincisindən, ikinci rəqəmindən birincini çıxaraq 2 qatını tapırıq. Sonra yuxarıdakı 29-un dairə ilə birləşdirdikdə B-ni, 39-u və 24-ü necə əmələ gətirdiyini tapsaq, deməli, 2 ədədin cəminin 3 qatı həmin sıradakı ədədləri alır. Yəni, 2-nin üstə 9 gəlsək 11, 11-in üstünə 3 gəlsək, 11-i 3-ə vursaq 33 edir. Rombla birləşəndə alınan ədədlərə nəzər saldıqda isə, deməli, verilmiş ədədlərin rəqəmlərinin hasilinin üzərinə 1 gəlsək, məchul ədədi tapırıq. 2 dəfə 9-un 18, 18-in üzərinə 1 gəlsək 19, 4 dəfə 9-un 36, 36-nın üstünə 1 gəlsək 37, 1 dəfə 7-nin 7, 7-nin üzərinə 1 gəlsək 8. Deməli, məchul ədədləri tapdıq, onların cəmi isə 82 edir.